Şəki Dövlət Dram Teatrının çox qədim teatr tarixi var. Onun əsas peşəkar tarix dövrü başlayır 1879-cu ildən. Ve təbii ki, bunun bir tarixi var idi və vaxtı ilə Şəki ziyalısı Rəşid bəy Əfəndiyev Tiflisdə bizim teatr tariximizin və dramaturgiyamızın ümumiyyətlə banisi olmuş Mirzə Fətəli Axundzadənin yanında olarkən Mirzə Fətəli Axundzadə özünün bir arzusunu bildirib ki, mənim vətənim Şəkidə də, Nuxada da əgər mənim bir əsərim oynanılsaydı, gözəl olardı. Və Rəşid bəy Əfəndiyev öz dostlarını, öz tanışlarını, o dövrün ziyalılarını, gənclərini yığaraq 1879-cu ildə belə başa düşülür ki, hardasa bu Noruz bayramı ərəfəsində həmin sərgüzəşti Mərdi Xəsis, yəni Hacıqara əsərini tamaşaya qoyurlar və bununla da Şəki Teatrının peşəkar, professional teatr dövrü başlayır. Sən yenə nə oldu gəlmədi? Don yerə harır. Sabah indi çaşılacaq. Bilmirəm necə eləyim. Bir azacıq da gözətliyim. Əgər gəlməsə, çarə yoxdur. Gərək Laçığa qayıdım. Yəqin ki, dəxi gəlməz. Görəsən yenə hansı dələ tutulmuş adam gəldi. Tullayım atmalı uğurluğuna, götür getdi. Öhdəsindən gələ bilmirəm. Əgər bu səfərdə tanıyalar, gərək yenə təzədən qaçaq olar. Yine içilmeli evde dustak eyliye. Vallahi dahi gözlemene. Dahi onun yolunda bu kadar oturmana. Giderim özcəsinə. Onun fikri budur ki, atam evinde benim bir çayım ağarda. Ve tabii ki sonra Sovet döneminde artık bu daha da inkişaf olunubdur ve haradasa 1936-cı ildə Mirzə Ələkbər Sabir adına Dövlət Dram Teatrı təşkil olunub Şəkidə. Şəki Teatrı bu məhvumu biz ümumilikdə götürəndə Azərbaycan teatrına, Azərbaycan kinosuna çox böyük görkəmli insanları verdilər. Yəni yetişdirdi, onları yaratdı və onlar da ki Azərbaycan teatr və kinosuna xidmət elədilər. Ola! Bu axmaq fikirsizin ağlınıza nardan gəlir? Yəni bu boyda var dövlətin yiyəsi qızını hansısa həkimə ələ verəcək? Nə? Verəcəm! Sən niyə varsın? Sən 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 Ödeyge söylemeye başlayırsınız. Böyle suç danışma konu. Gelen her şeyi soykanlıkla müzakere. Siz şimdi mele deyin görüm. Bu nikahı niye razısınız? Niye? Ona göre ki özümü hasta ve çaresiz hissediyorum. İsteyelim hem kürekenim hem de onun kohumları hekim olsunlar. Gerek olduğunda bana lazımlı dermanları yazsınlar. Beni muacil eden hekimler aileme yakın olsunlar. Böyle değil de. Kömeli söylemek buymuş. Bakın böyle aydın. Soğuk danışmanız neydi de koştu. Ama aga elinizi vicdanınıza koyun. Ahı siz hasta değilsiniz. Ne tartışma? Yaxşı, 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 yaxşı. Razlaşırım, siz xəstəsiniz. Hətta mənim düşündüyümdən daha da betər xəstəsiniz. Amma ağa. Yəni bu insanlar bu gün artıq klassiklərdir.
Məsələn, hətta bu dramaturgiyadan götürəndə birinci növbədə əlbəttə ki, bizim dramaturgiyamızın banisi Mirzə Fətəli Axundzadə, sonra Rəşid bəy Əfəndiyev, Sabit Rəhman, yəni bu dramaturqların hələ adlarını çox çəkmək olar ki, yəni ki, Azərbaycan teatrına və onun dramaturgiyasına, ədəbiyyatına bax, belə bir insanlar gəldilər. Bugün Şəki Dövlət Dram Teatrı həmin o ənənələri də davam elətdirir və biz görsək ki, indiki dövrdə teatrımız artıq Azərbaycanın sərhədlərindən uzaqda başqa ölkələrdə çıxış eləyir, festivallarda iştirak eləyir və çox gözəl bir haldır ki, artıq Azərbaycanın yeganə dramatik teatrlar arasında olan beynəlxalq teatr festivalı var və o da Şəki ilə bağlıdır. Yəni, hər iki ildən bir Şəkidə beynəlxalq teatr festivalı keçilir və bu dövrdə demək olar ki, bütün bu qitələrdən teatrlar, kollektivlər Şəkiyə gəliblər və Şəki Dövlət Dram Teatrının səhnəsində sonra əlavə teatr meydanlarında çıxışlar eləyiblər, iştirak eləyiblər və artıq Şəkinin Beynəlxalq Teatr Festivalı özü haqqında artıq necə deyərlər, bildirib, özünü tanıdıb və onu da deyim ki, çox ölkələrdən, çox böyük kollektivlərin arzusu olub, gəliblər və arzusunda olanlar da var ki, Şəkiyə gəlsinlər və Şəkidə öz tamaşalarını sərgiləsinlər, səhnədə göstərsinlər. Şəki teatrının əlaqəsi ən çox iki ölkə iləndir indiki halda, Türkiyə və Qazaxıstandan və Türkiyə səfərlərimiz alınıb və biz Konya'da keçirilən türk dilli xalqların, ölkələrin teatr kollektivlərinin festivallarında həmişə iştirak eləyirik. Şəki teatrı həmişə, bir növ deyək ki, quyu kimi həmişə özü sulu olub. Həmişə qaynayıb, bulaq kimi qaynayıb. Bu estafetin gələcək nəslə verilməsi üçün Şəki teatrında studiya təşkil olunub. Və həmi rejissor, həmi aktyor heyəti və bununla əlavə təkcə teatr üçün aktyor, rejissor yox, həm də ki, rəssamların yetişməsi üçün məkan yaradılıb. Və bugün teatr studiyası artıq özünün bəhrələrini verir. Bugün səhnədə siz gördüyünüz aktyorların 22 nəfəri məhz bu studiyanın
tələbələridir. Yəni onlar artıq tələbə deyirlər. Onlar artıq teatra vəsiqə almış aktyorlardır. Yəni bu studiyanın yetirmələridir onlar. Və bu davam eləyəcək. Yəni bundan sonra da Şəkil teatrı özünün həmi özü üçün, yəni özünün səhnəsi üçün. Nu təbii ki bundan sonra kim istəsə gedib Bakı teatrlarında, başqa teatrlarda da işləyə bilər. Rejissor və aktyor yetirməsinə davam eləyəcək və yenə də Şəki Dövlət Dram Teatrı Azərbaycan səhnəsi üçün, Şəki səhnəsi üçün rejissorlar, aktyorlar yetişdirir. Ay aman nə pis iş oldu. Amerika ilə Koreyaya yola gəldilər, aman bunları yox. Qırırlar bir-birlərini. Oh, nə təlləyəm tasalam. Bir də dünyanın ən qəbli mahnısı olsaydı, nə tər ağlayardım, ürəyimi boşaldardım. Aha!